Salam, əziz azərbaycanlılar, deməli, canlı efirdə çox olmayacağım, sadəcə olaraq İlham Əliyevin islahatlarına, kadr değişikliklərinə münasibət bildirəcəm. Bildiyiniz kimi, İlham Əliyev günləri öz aləmində kadr değişikliyi aparıb. Ənur bəy, salamlayıram qardaşım. Deməli, İlham bəy, hər kəsi salamlayıram, əziz dostlar, canlı yayımızı xahiş edirəm, paylaşasınız. İlham Əliyev, deməli, kadr islahatları aparır. Bildiyiniz kimi, Ramil Yusubovu yerindən çıxardıb. 2003-cü ildə xalqın qabağına silahla çıxan Eyvazı, səhv eləmirəmsə, Eyvaz idi adı, Eyvaz Vəliyevi təyin eləyib və Mədəd Quliyevi işdən azad eləyib və yerinə Əli Nağıyevi yerləşdirib və ona vəzifə verib. Əziz dostlar, İlham Əliyevə dedikdə ki, Azərbaycanda insanları, yəni bu nazirləri deyiş, o elə bilir ki, nə bilim, Əlin papağını Vəlin başına, Vəlin papağını Əlin başına qoymaqla bu nəsə islahatlar aparır, xalqa xidmət edir. İlham Əliyev, sən bir korrupsiyoneri çıxardırsan, bir cinayətkəri çıxardırsan, digərini qoyursan onun yerinə və xalqın gözünə deməli, pul üfürürsən ki, güyə sən islahatlar edirsən. Killer, vahə, Elnur qardaşım yazdı ki, killer Eyvaz, bəli, düzdür bir şey. Killer Eyvazı gətirib qoymuşsan onun yerinə. Deməli, əziz azərbaycanlılar, biz hamımız, Avropada yaşayan mühacirlər, yəni mənə çox insanlar zəng edir və çox insanlarla bu barədə danışırıq və inqilab istəyirlər. Və mən də onlara bir söz deyirəm. Əgər inqilab istəyən oğlan, inqilab istəyən şəxs, Avropada mühacirləri hamısını yıxsın bir araya, mən də gəlim ora, qardaşım, oturaq bir samolyota, gedək Azərbaycanda inqilab eləyək. Əgər mən səhv deyirəmsə, deyirəm, Orxan, səhvsə. Ancaq mən yenə də deyirəm, dönə-dönə deyirəm, mən olmadığım yerə heç kimi inqilaba çağıra bilmərəm. Əgər o insanlar ki, deyir ki, gedirik, inqilab eləyirik, özləri Avropada oturacaqlarsa, ondansa o çağırışı eləməsələr məsləhətdir. Çünki, əgər çağırış eləyən oğlan özünü, nə bilim, xalqına xalqımı sevirəm, xalqım üçün inqilab eləyirəm, minər samolyota gedər Azərbaycanda inqilab eləyər. Deyər, ölümümü almışam da gözümün qabağına. Mən hər bir mühacirə burdan deyirəm, üzümü tuturam, istəyir məndən incisinlər, istəyirlər də yox. Şəxsən də danışmışam, şəxsən də öz mövqeyimi bildirmişəm ki, qardaşım, yığırsan 10 dənə mühacir, 11 dənə mühacir, 11-incisi də mən gəlirəm ora. Otururam samolyota, demirsiniz, inqilab eləyirik, gedirik Azərbaycanda inqilab eləməyə. Ancaq ki, durub, mən burdan çağırış eləyim, bu valla düzgün deyil. Gəlirik islahatlara. İlham Əliyev nə edəmək istəyirdim, Əli? Xalqın gözündə öz reytingini qalxızmaq istəyir. Bilirsiniz ki, İlham Əliyev Azərbaycanda, deməli, bunu prezident eləmiş Məzəri Pənahovun deməli, maaşını qalxızdı, 3000 nə qədərsə əmək haqqı verib buna. Ondan sonra çox üzr istəyirəm, Wi-Fi yəni, keçmişdi. Bəli, yəni deputatlarının deməli, maaşlarını qalxızıb, Azərbaycan xalqına bu insan heç nə etməyib kirində deyil, Azərbaycan xalqının hissləri ilə oynayır bu insan, Azərbaycana nifrət eləyənləri, Azərbaycan xalqının qanını tökənlərə bu insan vəzifə verir. Milyardları olan Əli Nağıyev hansı, deməli, maaşla bilirsiniz ki, Azərbaycanda yəni elənsinə obyekt almaq, anasının adına restoranlar açmaq, nə bilim, anasının adına istirahət mərkəzləri açmaq və mümkün deyil. Və orada 2 milyard deməli, qiymətləri var həmin obyektlərin. Bu, hansı deməli, maaşla almışsan Əli Nağıyev, ya digər məmurlar, ya olsun spikeri Oktay Əsədov, bu Azərbaycanın deməli, nazirlərindən tutmuş, qoyun deputatlarından tutmuş, hamısı cinayət işində əlləri var. Yəni, hər bir deməli,
nazirin, deputatın, hər kəs cinayətkardır burada. Çünki Azərbaycan xalqının haqqına giriblər. Və mən video paylaşmışam ki, uşaqların haqqına girən, uşaq pulunu bərpa eləməyənlər uşaqların pipisini isin və mənə trollar yazırlar ki, deməli, ayıb olsun, nə bilim, etikadan kənar çıxırsınız. Ancaq nədən etikadan kənar çıxıram mən? Yəni insanlar da bilirlər ki, yəni mühacirlər də bilirlər ki, həqiqətən də Azərbaycanda yəni insanlar artıq beziblər. Uşaq pullarını belə bərpa eləmək istəmirlər. Çünki bu uşaq pulları havayı yiyir də. Bəs no Oktay Şirəliyev yox, çox üzr istəyirəm. Oktay Əsədov, sonra Siyavuş Novruzov, nə bilim, orada bəziləri var da, bəzi qoyunlar da daxil edir. Bəs bunlar evdəkilərinə nə aparsınlar, nə versinlər? Bu uşaq pulunu da yeməlidirlər. Sonra sosial insanlara sosial yardımı da yeməlidirlər. Baxın, Qarabağ qaziləri bilirlər 56 manat deməli pensiya ayırıb Qarabağ qazilərinə. Bu Qarabağ qazilərinə söyüş deməkdir. Bu Azərbaycan xalqına promos söyüş deməkdir. Azərbaycan bayrağını sən şəhidlər xiyabanında qalxıza bilməzsən, ermənilərə malayiq söz deyə bilməzsən. Niyə? Çünki Ramiz Mehdiyevin arvadı erməni, gəlini erməni, ona görə də sən bunlara bir söz deyə bilməzsən. Deməli, Zakir Qaralov anası Dusya ermənidir. Yəni, faktlarla gərək hər şeyi oturaq, qoyaq da burada. Deməli, burada mən baxıram, yəni, bəzi mühazirlər var, mənim dostlarım, qardaşlarım var. Yəni, biz, deməli, mənə bir lərzən gəldi, deməli, mənə bir tədbirə dəvət eləyiblər və siyasi... Çox özür istəyirəm, zəng gəldi. Məni, deməli, bir tədbirə dəvət eləyiblər, deməli, siyasi məhbusları azadlıq, bir də Əbülfəz Bünyatovu, Əbülfəz Bünyatova görə o tədbirə gedəcəyəm və siyasi məhbuslara görə gedəcəyəm, çünki orada hansısa sənəd imzalanacaq, o sənəd də BMT-yə, Avropa Şurasına təqdim ediləcək. Ona görə mən bazar günü inşallah Almaniyada olacaqam, çünki Almaniyaya gedmək məcburiyyətindəyəm, bu mənim boynumun haqqıdır ki, mən öz siyasi məhbuslarımıza dəstək verməliyəm. Bütün mühacirlərdən də xahiş edirəm, ərinməyin, yəni gəlin həmən tədbirdə qoşulun, çünki siyasi məhbuslarımızı biz azad etməliyik. Nə qədər bizim adımızdan Avropa Şurasından BMT-yə müraciət olunsa ki, həqiqətən də Azərbaycanda siyasi məhbuslar var. Həqiqətən də o siyasi məhbuslar təzyiq olunur, onlar döyülür və günahsız yerə şərləniblər və bu bilirsiniz ki, deməli, o birisi siyasi məhbusları necə ki, əl birliyi ilə azad eləmişdiksə, bunları da eləcəsində azad eləmək hər birimizin borcudur. Gəlin ərinməyək, gəlin siyasi məhbuslarımızı azad eləyək. Azərbaycanda bir dənə siyasi məhbus qoymayaq, xahiş edirəm hər bir kəsdən. Deməli, çox üzr istəyirəm. İlham Əliyev, keçək İlham Əliyevə. İlham Əliyev Azərbaycanda elə bir rejim yaradır ki, Azərbaycanda ancaq yaltaqlıq olmalıdır. Azərbaycan xalqı ancaq yaltaq olmalıdır, ancaq əyilməlidir, ancaq, nə bilim, kiminsə, çox üzr istəyirəm ifadəmə görə, arxasına girməlidir, xahiş edirəm canlı yayımı paylaşasınız dostlar, ancaq bu rejim belənsə formalaşdırırlar ki, yəni yaltaq olsun. Baxın cəmiyyətimizə, televizorlarımıza baxın. Görün, hansı vətənpərvər ruhunda bir veriliş hazırlayırlar. Hansı Qarabağ qazilərimizi çıxardırlar ki, gəlin, siz dərdiniz nədir, işıqlandıraq, necə müharibədə iştirak eləmişsiniz. Bəlkə gələcək nəslimizə öyüd nəsiyyət verəsiniz. Bəlkə gələcək nəslimizin ruhunu qalxızasınız. Axı, bura, biz müharibə yəni şəraitində yaşayan bir dövlətik və müdafiə naziri ona nazir demək olarsa dırnaq arası Zakir Həsənov deyir ki deməli ermənilərin 35 metrlik atan topu yoxdur bizdə var yəni bunlar etiraf edir ki 35 metr ata bilərlər də ondan artıq ata bilməzlər biz indi ermənilərə təcavüz edə bilmərik çünki dünya ictimaiyyəti bizi işğalçı dövlət kimi tanıya bilər. Mənim başım çıxmadı. BMT-nin 4 qətnaməsi var bu barədə. BMT-nin 4 qətnaməsi var ki, həqiqətən də Ermənistan işğalçı dövlətdir. Həqiqətən də Qarabağ torpağı Azərbaycanlılarındır və s.
Və biz nəyə görə öz torpaqlarımızı almayaq? Bunlara sərf eləmir. Bunlar çünki həmişə Qarabağ kartından istifadə edirlər. Bunlar zapas variant kimi həmişə əllərini Qarabağ kartına atırlar. Millətin başı bir damcı qalxan kimi sırazu deməli atışma, sırazu bilərəkdən şəhid vermə, ya da heç erməni də vurmur, o şəhidi olur. Yəni ki, arxadan vururlar, nəsə eləyirlər, gəlib deyirlər ki, valideyninə, hə, çox təəssüflər, oğlunuz şəhid oldu, bu vətən sağ olsun. Bu bələdçi olmalı deyil. Sən əgər əskərə 3 güllə verirsənsə, o əskər hansı nətər deyim, müharibə ruhunda ola bilər, hansı onun atış belə deyək də dəqiqliyi yüksək ola bilər, heç bir. Heç bir. Salam Natiq bəy. Natiq bəyi salamlayıram, bütün dostlarımı salamlayıram. Xahiş edirəm canlı yayımı paylaşın dostlar. Çox olmayacaq, 2-3 dəqiqədə danışacağam, yarımı ilə də bitirəcəm. Səhiyyəmiz bərbat vəziyyətindədir. İlham Əliyev, sənin əgər şərəfin, qeyrətin, namusun olardısa, sən Azərbaycanda həqiqətən də ciddi islahatlar aparmaq istəyərdinsə, bax, belənsədə quldurları təzdən vəzifə verməzdin, belənsə quldurları birləfəli türmələrə basardın ki, Azərbaycan xalqına sən zülüm eləmirsən, Azərbaycanda türmələrdə günahsız insanlar yatır, siyasi məhbuslar yatır, vicdan məhbusları yatır, gətirərdin təmiz bir insan qoyardın, hansı ki o korrupsiyaya qarşı çıxardı. Korrupsiya deməli almaz Azərbaycanın başına. Və deyərdi ki, həqiqətən də bu insan bəlkə də düzəlib, bəlkə dini imanı gəlib bu insan. Amma əfsuslar olsun ki, elə atom görbəgör Heydər Əliyev necə ki qoyub bu uzaq görmə, dala girmə siyasətini, siz də eləncə uğurla onu inkişaf elətdirirsiniz. Əfsuslar olsun ki, Azərbaycanda çox insanlar buna meyillidirlər. Və həmin insanlara səslənmək istəyirəm. Bu rejimin çox getməyəcək bu rejim. Bu rejim çevriləcək, dostlar. Ancaq ki, siz bu rejim çevriləndən sonra elə yer eləyin ki, insanların üzünə baxa biləsiniz. Azərbaycan demokratik bir dövlət olacaq. Azərbaycan hər bir vətəndaşına sahib çıxmalıdır. Azərbaycanda həqiqətən də böyük çevriliş olacaq. Ancaq elə eləyin ki, bu yapçılara aiddir. O ki, bizə söyüş-söyənlərə aiddir. O zaman gələndə sizi bağışlasın bu insanlar. Sizi ən azı bağışlasın. Hələlik bu qədər, əziz Azərbaycanlılar. Çox başınızı yormaq istəmirəm. Allah hamımıza səbrini kəssin, belə deyirəm. Bir də ki, inqilab eləyənlərə deyirəm. İnqilaba çağırış eləyənlərə deyirəm. Oturaq samolyota. Gedə inqilab edək. Ancaq